Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Bugün olan qonağımızdan eşitmək istədiyim əsas sualın cavabı gözəllik yoxsa sağlamlıq olacaq. Baxaq görək, həkimlər bu barədə nə fikirləşir? İnsan sağlam olmalıdır, yoxsa gözəllik də yaxşı yaşamaq üçün şərtdir? Qonağımızı sizə təqdim edeyim. Ümumi laparoskopik bariatrik cərrah, Azərbaycan Bariatrik və Metabolik Cərrahiyyə Dərnəyinin sədri, tibb üzrə fəlsəfə doktoru Tariyel Ömərov. Xoş gəlmişsiniz, doktor. Təşəkkür edirəm. Gözəllik yoxsa sağlamlıq? Əslində çox aktual bir sualdır. Mən bir cümlə ilə ilk başda vurğulamaq istəyirəm ki, sağlamlıq olmayan bir yerdə gözəlliyin heç bir mənası qalmaz. Çünki biz bugün cəmiyyətimizə həm sağlam, həm gözəl insanlar və ikisi eyni adanda, eyni bədəndə, eyni ruhda olan insanlar lazımdır. Çünki endogen olaraq sağlam ola bilməyəcək bir insanın heç bir xarici gözəlliyi ola bilməz və qalıcı deyil. Köklük eybəcərlikdir mi? Xeyr. Xeyr. Biz bugün normal çəki, köklük və piylənmə arasında kriteriyaya xüsusi diqqət eləməliyik. Gəlin o çəkiləri dəqiq deyək tamaşaçılara. Əlbəttə. Bugün Dünya Cərrahlar Cəmiyyətinin və Ümumdünya Səhiyyə Təşkilatının verdiyi xüsusi kriteriyalar var. Bu kriteriyalar bədən kütlə indeksi əsasında hesablanan kriteriyalardır ki, əgər biz sahib olduğumuz çəkini boyumuzun kvadratından alınan rəqəmə bölürüksə və bu rəqəm 20-25 arasındadırsa, biz normal çəki deyik. Yəni, mənim boyum 1.70-dirsə? Bəli. Çəkiniz də tutaq ki, 70 kg-dırsa, siz 1.70-i vuracaqsınız 1.70-ə. Aha. 1.7-ni vuracaqsınız 1.7-yə. Və çəkinizi böləcəsiz alınan rəqəmə. Aha, anladım. 20-25 normaldır. 25-30 bu köklük kriteriyasıdır. Yəni siz toppuş, gözəl, incə bir xanımsız. Amma 30-dan yuxarı artıq piylənmə kriteriyaları başlayır. Nədən? Çünki artıq burada dəraltı pi toxuması, visceral pi toxuması, bir növ adipoz toxumaya çevrilir. Özündən bu pi toxuması sadəcə bir köklük elementi deyil, piylənmə elementi deyil. Özündən çox ciddi adipinogenlər adı altında hormonal aktiv maddələr ifraz edir ki, bunlar insulin rezistentliyi yaradan, xanımlarda ana ola bilməmək kimi bir problemləri ən çox gündəmə gətirən estrogenə bənzər maddələr, gec doyma hissi yaradan maddələr, tez azma hissi yaradan maddələr və çox təəssüf hissindən qeyd edirəm ki, bugün piylənmədən əziyyət çəkən insanlar normal çəkidə olan insanlarla müqayisədə onkoloji xəstəliklərə tutulma riski 2.7 dəfə çoxdur. Nədən? Çünki adipoz toxumanın ifraz elədiyi 4-cü və 5-ci əsas hormonlardan biri TNF-alfa-5, tumor nekrozisi faktoru alfa-5-dir ki, bu onkoloji xəstəliklər riskini artırır. Yəni, sağlam olmaq, sağlam çəkidə olmaq ən effektiv, ən qənaətbəxş gözəllikdir. Doktor, təbii ki, artıq çəkisi olan xanımların bir çox problemləri olur, narahatlıqları olur deyə gəlirlər. Bu təbiidir. Amma bundan əvvəl, axı kifayət qədər xanımlar görür ki, iradəsinə, əzminə görə arıqlaya bilirlər və yaxud da balon udmalar var. Niyə gələn hamını əməliyyata götürürsünüz? Çox effektiv sualdır. Bir bariatrik cərrah mütləq şəkildə beynəlxalq kriteriyaların tövsiyələrinə əsasən piylənmədən əziyyət çəkən pasientlərə yanaşmalıdır. Hətta nəyin ki, əməliyyat? Bir, bu kriteriyalar deyilir. Bədən kütlə indeksi 35-in üstündədirsə, əla, 35-in üstündədir. İdmandan, dietdən effekt ala bilibmi? Pasient ola bilər, söyləsin ki, mən heç ömründə diet saxlamamışam. Mütləq getməli diet saxlamağa. Üç, yanaşdıqdan hər hansı bir xəstəlikləri varmı? Məsələn, ikinci tip şəkərli diabet, prediabet, insulin rezistentliyi, polikistik over sindromu. Burada önəmli məsələlərdən biri budur. İlk, dietoloqla başlamalıdır, endokrinoloqla başlamalıdır. Onlarda effekt görməyibsə, bariatrik cərrahi əməliyyata gəlməlidir. Bəli, bir bariatrik cərrahi gəldiyimiz zaman nədən cərrahi əməliyyat deyil də mini cərrahi prosedur olan balon? Bilirsiniz, bunun da öz kriteriyaları var. Bugün dünyada balon sadəcə bariatrik metabolik cərrahi əməliyyata riski olan, anesteziya riski olan, artıq ona bu əməliyyatı qətiyyən eləmək olmaz pasientlərində müvəqqəti şanslardan biridir. Nəyə görə? Mən daha detaylı izah eləmək istəyirəm. Çünki biz pasientə mədə balonu apardığımız zaman, biz bölürük pasientimizi, gəlin sadə izah eləyək bunu. Bizi izləyən və dinləyən
izleyici ve dinleyicilerimiz tam rahat. Təsəvvür edin ki, bir mədə həzmi götürürük. 1 litre mədə həzmi var. Biz 300 ml'lik bir balon koyduk mədə həzminə. Pasientimizin çəkisi nə qədərdir? 80 kg. Boy nə qədərdir? 1.65. Halbuki bu xanım diyetiyle çox gözəl şəkildə, ideal şəkildə arıqlaya bilər. Bunun heç bir cərrah əməliyyatı ehtiyacı yoxdur. Heç bir cərrah əməliyyatı ehtiyacı yoxdur. Xanım asan yol seçir. Gəldi. Biz də öz tövsiyə, bilik və bacarıqlarımızı pasiyentə mariflənmə, izah etmə istiqamətində deyil də, gəlin sizə əməliyyata göstəriş deyil, siz balon qoyaq. İdeal. Gözəl. Amma axı xanımın kökəlməsinin əsas səbəblərindən birisi onun sadəcə çox yeməyi deyil. Onun mədənin böyük əyrilindən ifraz olunan qrilin hormonu olan hissəsidir. Mədəmizin böyük əyriliyidir. Biz balon attıq mədəyə. Pasiyent heç bir hormonal effekt almadan sadəcə mexaniki təsirin nəticəsində yiyə bilmədi, ürək bulanması falan. Əla, bitdi, bunu da keçdi, bu dövrdə keçdi. Bir neçə aydan sonra, 6 aydan sonra balonu çıxardırıq. Orqanizm yaradılış elə yaradıb ki, orqanizm hər bir şey adaptasiya edir. Mədə balonun hesabına bir o qədər də genişlənmiş ola bilir. Və genişləndiyi zaman səthə düşən qrilin reseptorlarının sayı arta bilir. Bəs cərrahi müdaxilədən sonra təzdən kökəlmələri müşahidə edirsinizmi? Əlbəttə. Əlbəttə. Bunlar hamısı mədənin genişlənməsinə və ya düzgün əməliyyat olunmamasına bağlıdır. Bəs cərrahi əməliyyatı ilə arıqlanan qadından nə tələb olunur ki, o çəkini həmişə o cür saxlaya bilsin? Əla. Əslində, cərrahi əməliyyatdan sonraki tələblərimiz çox azdır. Amma balondan sonra tələblərimiz çoxdur. Çünki balonu çıxartdıqdan sonra genişlənmiş boş mədə, az qalmış hormonlarımız, dəraltı pi toxmasının, adipoz toxmanın ifraz elədiyi hormonlar, insulin rezistin yaradan xüsusən rezistin hormonumuz və nəticədə nə olur? Leptin, rezistin və o pasiyent normal qidasını belə yeyib, tutaq ki, ət məhsullarını, sadə deyək, kotletin, kebabın, dolmasını yeyib belə kökələ bilir. Ona görə diqqətli sadəcə deyirik ki, az yeyin, kiçik yeyin. Təsəvvür edin ki, 1500 ml mədəsi olan bir insan bir kotletlə və ya bir 3 yarpaq dolmasını yeyərək çörəksiz doya bilərmi sizə? Qətiyyən. Heç mən doya bilmərəm. Amma mədə kiçimə əməliyyatından sonraki dövrdə mədənin həcmi qrilin ifraz eləyən böyük əyriliyin götürülməsi hesabına kiçilir. 100-120 ml qalır. Və pasiyent 2 yarpaq dolması yeyir və doyur. Gözü süfrədə qalmır. Özünü heç nə məcbur eləmir. Və tam tərsinə, bariatrik cərrah əməliyyatlardan sonra biz pasiyentlər deyirik ki, sadəcə sintetik karbohidratları çıxmaq şərti ilə hər şey yeyə bilərsiniz. Sintetik karbohidratlar nədir? Qənnadı məhsulları, yarım fabrikantlar, şirniyyat məhsulları, un məhsulları. Yəni biz onlara demirik ki, aman 3 sənə kotlet yeyirsiniz, yemeyin ha, xeyr. Biz deyirik ki, yeyə bildiyiniz, doyana qədər yeyin. Yetər ki, sağlam qidalanın. Ət məhsulları yeyin, tərəvəz məhsulları yeyin. Yəni günümüzdə var olan sağlam qidalardan nə qədər istəsiniz yesəz də, belə arıq, incə sağlam qalacaqsınız. Un məlumatla, ümumiyyətlə yeməyi də çörəksiz yeməlidirlər. Bəli. Doktor, məsələn, demirəm qadınlar 12 ildir yeməyi çörəksiz yeyirəm. Həftədə bir dəfə bazar günü çıxmaq şərti ilə. Mən düşünürəm ki, çörək olmasa mən yəqin yaşamağın bir mənasını görmürəm. O qədər çox sevirəm. Amma ümid edirəm ki, nə vaxtsa şuurum elə bir ali mərtəbəyə yüksələr ki, mən ondan qurtula bilərəm. Doktor, qadınlar nə istəyir? Soruşmuram. Çünki bəşəriyyət bu sualın cavabını bilmir. Amma mənə maraqlıdır. Qadınlar niyə arıqlamaq istəyir? Gözəl sualdır. Burada bir neçə fundamental məqam var. Birinci məsələlərdən biri, çox təəssüf hissi ilə qeyd edirəm ki, bugün bizə müraciət edən, arıqlamaq üçün müraciət edən 10 pasiyentdən yalnız biri, ikisi bu əməliyyatın və arıqlamağın necə effektiv bir sağlamlıq daşıyıcı bir moment olduğunu bilərək gəlir. Müəyyən qrup pasiyentlər, xüsusən gənc xanımlarımız, ailə münasibətlərində daha effektiv nəticə almaqdan ötürü, birdən yoldaşım məni bəyənməz, kənarda başqa birilər ola bilər, bu hissdən gəlirlər. Bəs həqiqətən var onun acığını arıqlamaq istəyirəm deyənlər olurmu? Təəssüf ilə qeyd edə bilərəm ki, çoxdur. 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 Və biz bariatrik metabolik cərrahi əməliyyatlardan sonraki dövrdə iki faktorundan həyat keyfiyyət indeksini ölçürük. Yəni, biz pasiyenti arıqlatdıq, həyatında nələr dəyişdi? Bu, dünyanın verdiyi bir çıxlı dediyimiz gastrointestinal quality life indeksdir. İki Hamilton kriteriyalarına əsasən pasiyentin psixoemosional vəziyyətini dəyərləndirir və bununla məqalələrimizi yazırıq, beynəlxalq arenalarda, konferanslarda çıxış edirik o istiqamətdə. Çox təəssüf ki, bu statistik cədvəlləri topladığımız zaman çox önəmli bir faktla rastlaşırıq ki, əməliyyat olunub sırf həyat yoldaşına görə və yaxud da kiməsə görə, sadəcə buna görə arıqlamaq istəyən gənc xanımlarımız arıqlayıb öz güvənlərin qazandıqdan sonra, ideal bədən quruluşuna sahib olduqdan sonra öz həyat yoldaşlarından ayrılırlar ki, və bu artıq 600-ün üzərində statistik göstərici əsasında 11 il ərzində belə pasiyentimiz olubdur. Bu cümləyə əsasən deyə bilərəm ki, bəli, qadınlar nə istəyir? Artıq həqiqətən keçmə-keçmə sualdır. Qadınlar gözəl olmaq istəyir ki,
öz həyatlarının sahibi olsunlar. Çünki bilirlər ki, qadının ən böyük gücü gözəllikdir. İkinci yerdə ağıldı. Qadınlarda ən azından belədir. Bunu 100% mən deyə bilərəm. Mən biraz fərqli düşünürəm. Doktor, dediniz ki, qadınların psixoloji durumu əvvəl və sonra alimlər tərəfindən araşdırılır, tədqiqatlar aparırsınız. Elə onu soruşmaq istəyirəm ki, gələn pasiyentin psixoloji vəziyyətini də əməliyyatdan öncə araşdırırsınız mı ümumiyyətlə? Əlbəttə. Və bu mütəxəssislərlə işləmə prosesi necədir? Daimi öz belə deyək, əməkdaşlıq etdiyiniz psixiatrlar var, yoxsa özləri məsləhət bilirlər, gedirlər, gəlirlər? Burada pasiyentlər bir neçə qrupa bölünür. Birinci növbədə mən hər zaman söyləyirəm ki, bir bariatrik cərrah pasiyent ölkəmizdə hal-hazırda birinci növbədə bariatrik cərrahə müraciət elədiyindən dolayı bariatrik cərrah burada daha böyük bilik və bacarıqlara sahib olmalıdır ki, o pasiyenti endokrinoloqa, dietoloqa, psixoloqa yönləndirsin. İlk baxışda budur və mütləq bariatrik cərrah komandada bu üç həkim ilkin poliklinik yaxınlaşmada olmalıdır. Əlbəttə ki, o pasiyentlərdə, misal üçün, ilk müraciətlərində kövrəlmə, mən ailəmdə bu problemlər var, ona görə arıqlamaq istəyirəm, düşüncələr olduğu zaman mütləq şəkildə psixologa müraciət edirik. Psixiatrə yox, psixologa müraciət edirik. Bu önəmli məsələlərdən biridir. Çünki biz çalışırıq izah eləməyə ki, yəni mən hər zaman söyləmişəm ki, ruhunu sevə bilməyən bir insan sizin bədəninizi heç vaxt daimi sevə bilməz. Yəni, siz arıqlayıb gözəl, incə bir xanıma çevrilsəz də belə, qarşı tərəf istədiyi zaman sizdə ciddi şəkildə bəhanə və qüsur axtara bilər. Bu önəmli məsələlərdən biridir. Amma bunu izah edib, bunu müzakirə edəkdən sonraki dövrdə əlbəttə ki, piylənmə bir elmdir, ciddi bir elm sahəsidir, dünyanın ən aktual problemlərindən biridir və biz bariatrik cərrahlar olaraq piylənmənin qalıcı və ən son çarə olan sonuncu metodlarına xitab edirik. Doktor, həqiqətən mi kişilər dəri sümük qadınları sevir? Çətin sualdır. Mən düşünürəm ki, orta dolğunluqda olan xanımlara Azərbaycan kişisinin xüsusi baxışı var. Əlbəttə, burada məsələ o deyil. Məsələ odur ki, Azərbaycan xanımı düşünür ki, trendə qoşulsun, daha arıq və daha incə olsun, həqiqətən də siz deyən kriteriyalara uyğunlaşsın. Və mən son zamanlar nəyə xüsusilə diqqət eləmişəm ki, artıq Azərbaycan xanımı, kökdən zəsi Azərbaycan xanımı artıq öz həyat yoldaşına, digərlərinə deyil də, sadəcə o trendə uyğun şəkildə araqlamağa cəhd edir. Ki, mən bu kriteri də olmalıyam. Biz onları dəfələr izah edirik ki, o olmaz, yəni o sizin sağlamınızda, yəni həddindən artıq aşırı arıqlama da sizin sağlamınızın çox zərərlidir. Kifayət qədər ideal bədən ölçülərinə sahib olan, amma daim deyingən həyatdan narazı və kədərli qadınlar tanıyıram. Və bir o qədər də dolu, amma şən, həyat dolu qadın tanışlarım var ki, onlardan ünsiyyət, yəni ünsiyyətdən sonra ümumiyyətlə artıq çəkilərini görmüşsən. Arıqlamaq, özgüvənli olmaq, çəki ilə əlaqədardır həqiqətən. Mən düşünürəm ki, bir hissədə bəli, bir hissədə sizinlə razıyam ki, xeyir. Nədən? Çünki bir, köklükdən əziyyət çəkib, piylənmədən əziyyət çəkib, pozitiv olan və onu heç özünə problem yaşamayan xanımlar əslində düzgün etmirlər. Nəyə görə düzgün etmirlər? Çünki piylənmə sakit-sakit orqanizmdə daxildən öz işini görür, qaraciyəri yağlandırır, ikinci şəkərli diabet, hiperlipidemiya, ürək damar sistemi xəstəliyi və oradan onlarda artıq bir problem yarandığı zaman bütün orqanlarda ciddi problemlər aşkarlanır və onları müalicə etmək çox çətinləşir. Birinci problem budur. İkinci problem, çox normal sağlamlıqdadırlar, normal xarici görünüşləri var, amma daim özlərində bir qüsur axtarırlar. O pasiyentlərin pərdə arxasına baxdığımız zaman çox güman ki, psixoemosional bir sarsıntıları var. Onlar öz xoşbəxtliyini sadəcə bədən quruluşlarının normal olmasında axtardıqlarından dolayı deyincən və yaxud da narazı statusdadırlar. Mən düşünürəm ki, o insanlar əgər həqiqətən sağlam çəkilədirlərsə, sağlam görünüşlədirlərsə, bu ən böyük xoşbəxtlikdir. Elə səhərdən qadınlardan danışırıq. Ölkəmizdə bu əməliyyatlara gələn kişilər yoxdur ki? Var. Və çox təəssüf ki, ölkəmizdə bu əməliyyata gələn kişilərdə çox ciddi və acınacaqlı bir durum var. Bir, ona görə ki, kişi pasiyentlərimiz əməliyyata gəlməyə bir növ özlərinə, bir qürurlarına sığışdırmırlar. Ki, mən o qədər mi aciz qaldım? Getdim, əməliyyat olundum. Amma çox az nisbətdə həqiqətən də ağlı və bu əməliyyatların nə dərəcədə elmi mahiyyətinə varan kişi pasiyentlərimiz var ki, onlar artıq bu işi bilirlər. Araşdırıblar Avropa, Türkiyə və gəlirlər.
Ve ikinci deyə bilərəm ki, bugün 176 kilogramdan aşağı kişi pasiyentimiz, əməliyyat olunan kişi pasiyentimiz olmayıb. 200, 216, 227, 240, 276, təsəvvür etsiniz. Bir 220 kilogramlıq 40 yaşında bir kişi pasiyentinin həyatını təsəvvür edə bilərsinizmi? Mən etmirəm. Bu insanın qidalanma problemləri, bu insanın bugün cəmiyyətimiz için nə dərəcədə yararlı bir öz fərd tutduğu, olmağı. Bəli, yararlı bir fərd olmağı. O insanın öz tutduğu vəzifə səlahiyyətləri var. Ta ki, müəllim kimi və yaxud da bir aptekdə bir satıcı kimi. Yəni, ən kiçiyindən ən böyüyünə kimi. Nə dərəcədə özünü yerinə yetirə bilər bu işlərin. Və bu insanın artıq asta-asta qaraciyər yaralanması, diabet, digər-digər xəstəliklərin yaranması hesabına nə dərəcədə öz sağlamlığını itirməsi və ən önəmlisi, gənc bir insanın ciddi fertillik problemlərinin yaranması. Yəni, onun nə dərəcədə bir intim funksiyalarının normal həyata keçmə problemləri var. Çox təəssüf ki, gələn kişilərimizin demək olar ki, hansı qadın 200 kilogramlıq kişiyinə bir yerdə olmaq istəyir? Çox ciddi cinsi hormon bağlayıcı globulin səviyyəsində, biz əməliyyatdan öncəsi dövrdə hormonal balansı yoxluyuruq, cinsi hormon bağlayıcı globulin səviyyəsində çox ciddi əmələr görürük. Və bu pasiyentlərlə biz hər ay bir dəfə görüşdüyümüzdən dolayı, zaman-zaman araşdırmalar apardığımızdan dolayı, kriteriyalar var. Və biz, misalən, 6 aydan sonra, 7 aydan sonra, 8 aydan sonra onlardan soruşduğumuz zaman ki, necəsiz? Yəni, onların ən böyük sevinci, mən özümü həqiqətən də gənc bir kişi kimi hiss edirəm sevincidir. Bu çox önəmli məsələlərdən biridir. Doktor, ən yadınızda qalan bir hadisəni danışın. Kimin ki həyatına belə möcüzə qatmışsınız bu əməliyyatla? Bir pasiyentimiz vardı, dövlət məmuruydu. Və bir gün əməliyyatından bir ay keçib, iki hadisə danışacağım sizə. İkisi də kişi pasiyentlərimizə xitab edir. Pasiyentimiz 176 kilogramdan, yəni 180 üzərindeydi, əməliyyata qədər ki, dövrdə bir həftə 10 günlük hazırlıq prosesində müəyyən psixomosional diyet falan verir, qabaqaltı mərkəzləri uyğunlaşdırmaq, əməliyyatdan sonraki dövrə falan. 176 əməliyyat günü əməliyyat masasında olan çəkisi idi. Əməliyyatımızın 34-cü gündü kontroluna gəlib və həmin gün mənim otağımda eyni ilə bir ailə var. Həm kişi piyləmədən əziyyət çəkir, həm xanım piyləmədən əziyyət çəkir. Əyləşiblər, özü söhbət edirəm. Gördüm ki, müəllim çöldə. Özümə bir maraqlı gəldi ki, gəlsin təəssüratlarını danışsın. Pisinə pis, yaxşısına yaxşı, nə varsa. Müəllimlər də bir əməliyyatdan sonraki dövrdə hadisə olub 2016-cı ildə. 16-cı il. Pasiyent gəldiyi zaman xanım yerini dəyişib otağımda olan digər stula keçdi və yanı bağlı kreslolar var üz-üzə mizin qarşısında. Pasiyent oturdu, əvvəl orada əyləşmək istəmirdi. Əvvəl əyləşmək istəmirdi və əyləşdi. Və mən də sual verdim ki, filan müəllimizə, bax buna görə gəldiniz əmrimizə əyləşin, elə müəllim dedi, gələrəm, niyə, mən də istəyirəm, mən də çox xoşbaxtam falan, çox belə gözəl təəssüratlarla girdi otağa, əyləşdi və əyləşəndən sonra sanki bir anlıq bu özünü itirdi. Yəni belə hiss baxdıq ki, yəni hətta qarşı tərəfdə pasiyent əyləşdi, qalxdı stuldan, bir də əyləşdi və artıq unutdu otaqda insanları. Döndü ki, doktor, dedim ki, buyur, nə oldu, mən özüm aldım. Dedi, mən bu stola artıq girib çıxa bilirəm, yerləşə bilirəm mən bu stola. Yəni, çox gülmüşdüm, heç yadından çıxmırdı. Yəni, nəyə görə? Mən ona görə fikirləşdim ki, o niyə tərəddüd edirmiş stola, qorxurmuş ki, bir dənə oturaram, yenə otura bilmərəm. Əvvəlki çəki, şüurunda əvvəlki çəkidir, arıqlasa da. İkinci bir pasiyentimiz, bunu 2014-cü ildə əməliyyatləmişdi, 186 kilogramdan. Əməliyyatdan sonraki dövrdü. 2014-cü ildə artıq biz il yarım, bir ildir ölkəmizdə bu əməliyyatlar aparmışıq. Çox həssas yanaşırıq, çox həyəcanlı yanaşırıq komanda olaraq, cərrah olaraq. Xüsusən 786 kilogramlıq kişi pasiyent, boy 1.78, 886, böyük. Əməliyyatımızdan sonra hər gün köməkçi əlaqə saxlayır ki, əlim necəsiz? Misal, sayır, bugün 185 oldum, hər gün tərəziyə çıxır, 184, 183, 182. Adam əməliyyatının 28 günüdür, 28 kilo itirib. Yəni, günə 1 kilogram çəki itirir. Artıq biz həyəcanlanmışıq ki, yəni bu... Bu qədər ola bilməz, yəni günə 1 kilogram çəki getməz falan. Soruşuruq, yeyirsiniz, yeyirik. Nə yeyirsiniz? Yəni, zaten iki tikə yeyir, doyurlar falan, falan, falan. Zaten ilk 5 həftədə istədiyi qədər də qidalanmıyor, çünki adaptasiyon periodu var. 29-cu gün 29 kilogram, 30-cu gün 30 kilogram. Günə 1 kilogram 1 kilogram gedir. Ay bitdi, biz artıq 2 gündə əlaqə saxlamırıq. Mən özüm həyəcandan, qorxudan əlaqə saxlamıram, çünki desək ki, 1 kilogram getirir, biz həyəcandanacaq. Və artıq 3 gündə əlaqə saxlamırıq. 3 gündən sonra köməkçi deyim ki, müəllimin yoldaşına əlaqə saxlayın. Bir gəlsin xəstəxanaya, artıq gəlsin baxaq. Gəldilər, çox depresiv, üzgün, belə qaşqabaqla girdilər otağa, oturdular, belə ikisi də həyat yoldaşı xanımı ilə. Çünki müəllim, yəni, nə olub? Baxıram, ilk başda adam, əlbəttə ki, birinci düşünürsən, görürsən, nə olub? Gəlişindən, hərəkətindən, habitusundan görür ki, bu sağlamdır, yəni sağlamlığında bir sıxıntı yoxdur.
Dedi ki, doktor, mən 3 gün darıxlamıram. Adam onun özünde büyük bir dert edilir ki, mən dedi, 3 gün darıxlamıram. Alışıb bir aydır. Dedim, siz 1 il arıxlayacaksınız. Siz ilə 1 kilo arıxlasınız, günə 1 kilo arıxlasanız 364 kilo edir. Onda belə çıxır ki, siz mənfiyə getməlisiniz. Yəni, bu gün önəmli deyil. Burada aylar və İllər önəmlidir. Siz bir ay ola bilər, 4 kilo arıxlayırsınız, o bir ay ola. Amma birinci ay ki, günə 1 kilogram çəki verməyib, həm bizi narahat eləmişdi, həm də pasiyentin ki, 3 gündən sonra depresiv fonda gəlib də, doktor, mən 3 gündə arıxlamıram demək, yadda qalan hadisələrimizdən biriydi. Çox gözəl hadisələrdir və düşünürəm ki, insanlar bundan sonra yəqin ki, həyatları heç vaxt əvvəl olmur. O deyirlər, bəzi insanların həyatına dönüb nöqtəsi olur əvvəl və sonra. Yəqin ki, bu əməliyyatlar da onlardan biridir. Doktor, bəs genetik faktor var mı? Bəli. Burada dünyanın kabul ettiği fundamental genetik problemler olan pasiyentler var ki, məsələn 15-ci kromosomun quyruğunun qısa olması, bir genetik qısa olması, bu Prader-Willi sindromudur. Prader-Willi sindromundan əziyyət çəkən ailələrdə 15-16 yaşdan sonra ailəvi piyləmə baş verir. Yəni, ailə fərdlərinin hər birində piyləmədən əziyyət çəkir. Hətta genetik sindromda belə yeganə qalıcı, müvəqqəti qalıcı, yəni artıq burada daimi deyil də bir 8-10 il müddətində qalıcı effekt verən əməliyyat bariatrik cərrahi əməliyyat dediyimiz mədə-keçirmə əməliyyatlarıdır. Və ölkəmizdə mən elə bir ailə tanıyıram. O ailənin 3 üzvünü əməliyyat eləmişik. Ailənin bacı qardaş və xanımını. Ata 200 kilogram üzərindədir və öz övladların həyat yoldaşını əməliyyat edilir, onun öz əməliyyatı gəlməyə qorxur. Bu da bir maraqlı sarkazmdır əslində. Amma yəni belə bir düzdür, biz genetik olaraq Prader-Willi sindromunu xəstədə təsdiq eləmədik. Amma bütün anamnestik məlumatlar Prader-Willi sindromuna gətirir. Və bəli, ailəvi piylənmə, genetik faktorlar burada çox böyük önəm daşıyır, önəm daşıyıcı faktorlar. Bir də son zamanlar baxıram, mütəmadi antidepresant, sanki bir antidepresant qəbul edən bir xüsusi bir təbəqə formalaşır və onlar antidepresant içir, həyatından məmnun gəzirlər. Unutmamaq lazımdır ki, antidepresantların özü belə ciddi şəkildə piylənmə yaradır, mütəmadi istifadəsi. Doktor, bu qədər tibbin müxtəlif sahələri var. Niyə məhz bu sahəni seçdiniz? Mən bu sahəni seçəndə xarakterizə innovativ fikirli bir cərraham və bu sahəni seçərkən əlbəttə ki, bizim mentorlarımız, müəllimlərimiz, kafedra müdürümüz mənə bu işdə çox dəstək oldu yeni sahələrdə. Yeniliksi bir sahə düşünürdüm və yeniliksi sahəyə görə 2010-cu ildə biz hansı sahəni ölkəmizə gətirdiyimizi düşündüyümüzdə 3 sahənin qarşısında qalmışdıq və onların ikisi təəssüf ki, artıq başlanmışdı. Bu sahə yox idi və biz bu sahəni başladıq. 2013-cü ilin may ayının 5-də ölkəmizdə ilk bariatrik cərrahi əməliyyat elədik, hansı ki, Azərbaycanlı cərrahlar tərəfindən, yəni bizim tərəfimizdən olundu. Ona qədər var idi 2011-də, 12-ci ildə Türkiyədən dəvət olunmuş professorlar bu əməliyyatları eləyirdilər. Amma milli cərrahlarımızın elədiyi ilk əməliyyat 2013-cü ilin may ayının 5-də təsadüf edir ki, onun epikrizin xəstəyi tarixini hələ də saxlayıram. Və ən həyəcanlı moment o idi ki, birinci əməliyyatımız olduğundan dolayı o qədər həssas yanaşmışdı ki, pasiyenti 15 gün klinikada saxlamışdıq. 15-ci, 16-cı gün evə buraxmışdıq. 2014-cü ildə bu sahənin dərnəyini qurduq. 2014-cü ilin aprelində dərnək ölkəmizdə qeydiyyatdan keçdi. May ayının 30-unda Brüsseldə Dünya Cərrahlar Cəmiyyətinin Avropa çapterinə qəbul olunduq. Bayrağımız qaldırıldı. Yəni, bu qürur hissi idi biz üçün. 2017-ci ildə ölkədə milli protokolumuzu formalaşdırdıq. Səhiyyə Nazirliyi qəbul elədi. Bu işdə bizə ciddi dəstək oldu. 2018-ci ildən ölkəmizdə artıq Tibb Universitetində birinci cərrahi xəstəliklər kafedrasının xüsusi əməyi və səyi nəticəsində, kafedra müdürümüzün əməyi və səyi nəticəsində dərslik buraxıldı və dərsliyimizdə artıq bariatrik metabolik cərrahi və 2018-ci ildən artıq ölkəmiz bariatrik metabolik cərrahiyədən tədris verir. Bundan əlavə, bunu mən demək istəyirəm, doktor, oxuyanda sizin məlumatlar içərisində daim qonaqlarım professorlar olur, elm adamları olur və onların nailiyyətlərinə baxanda fikirləşirəm ki, 60 yaşına kimi mənim də vaxtım vardı, o vaxtda mən də yəqin ki, hansısa bir uğurlara imza ataram. Amma sizin yaşınızı görəndə bir xeyli düzü qəzəbləndim ki, demək olar ki, yaşlıdıq, amma artıq dərslik müəllifisiz və bir çox dünyada metodlarınız var ki, dünya sizin metodları tədris edir. Yəni, həm də ixtiralar, belə ixtira demək olarsa bunu cərrahiyyə edirsiniz. Bu nə idi? Özünü təsdiq etmək idi, yoxsa ölkəmə faydalı olmaq idi? Birinci növbədə dövlətimizə, ölkəmizə və xalqımıza hər bir fərd öz vəzifə səlahiyyətlərinə uyğun şəkildə fəhləsi, satıcısı, müəllimi, dövlət məmuru, həkimi
öz bilinç bazarını inkişaf edərək xalqımızın bu qədər fundamental biliyə malik olan insanına xidmət göstərməli. Və son 10 ildə xüsusilə dövlətimiz, dövlət başçısının xüsusi diqqət və qayğı sahəsində sürətli inkişaf edir və bu qaçılmazdır. Və bunun ən bariz nümunələrindən biri də səhiyyə sektoruna göstərilən dövlətimizin xüsusi qayğısı və diqqətdir. Biz də bu qayğı və diqqətdən yararlandıq və böyük bir fundamental bir sahə yaratdıq. Asistasiyanın işindən razısınız. Yəni, o yaradanda ki, məqsədlər qoymuşdunuz qarşınıza ki, bunları Azərbaycan səhiyyəsinə töhfə kimi verəcək, bu qanunların qəbul olunmasında onları yerinə yetirə bilirsiniz, yoxsa zaman, dəstək azdır? Mən tənqidçi bir insanam, həmişə özünü tənqidi yanaşaraq. Özümə tənqidi yanaşaraq düşünəm ki, görəcəyimiz işlər çoxdur. Amma qonşu dövlətlərə baxdığımız zaman, baxın, 1991-ci ildən Rusiyada bariatrik metabolik cərrahi əməliyyatlar olunur. Amma dərslikləri yoxdur. 1988-90-cı illərdən qardaş Türkiyə Respublikasında bariatrik cərrahi əməliyyatlar olunur. Dərslikləri 2023-cü ilin noyabrında çıxdı. Xəzər dəniz ətrafı dövlətlər, istər Gürcüstan, istər Qazaxıstan, Özbək. Gürcüstan bariatrik cərrahi dərnəyi keçən il qurulub. Qazaxıstan bariatrik cərrahi dərnəyinin Dünya bariatrik cərrahi dərnəyi üzv olmaqdan ötürü referans məktubunu biz vermişik. 3 dövlət referans məktubu verməlidir. Türkiyə, Rusiya 3 qonşu dövlət olmalıdır. Özbəkistan biz vermişik. Nə qürur vericidir, doktor. Məndən arada soruşurlar ki, doktor, siz niyə gedib qonşu dövlətlərdə çağırırlar, dəvət edirlər, əməliyyatlar eləmirsiniz? Mən söyləyirəm ki, mən müəllimlərimdən bu tərbiyəni görmüşəm. Nə? 2013-cü ilə qədər bir çox türk professorlar, hörmət elədiyimiz türk professorlar gəlib Azərbaycanda müxtəlif cərrahi əməliyyatlar edirdilər. Elə ki, biz başladıq, onların hamısına böyük hörmətim var və mənim şəxsimə də onlar hörmət edirlər. Pasiyent ki, dəvət eləyəndə onlar söyləyirlər ki, orada tariyel doktor var artıq və onlar gəlmədilər bura. Və mən də bir referans məktubu dərnək olaraq verdiyimiz bir və onların qalxınmasından ötürü, öz dövlətlərinin inkişafından ötürü şərait yaratmaq yerinə, mən gedib orada əməliyyatları eləsəm, artıq belə çıxır ki, mən mənə olunanı onlara edə bilmədim, mənə ötürüləni mən ötürənmədim. Deyə düşünürəm. Hər bir insanın düşünürəm ki, bu önəmli diqqət çəkən faktorlarından biridir. Əsas populyarlıq elmdə olmalıdır. Rezidentlərin bu sahəyə marağı sizi qane eləyir, yoxsa azdır mütəxəssislərimiz? Var, rezidentlərimiz var. Sadəcə olaraq, bu günlərin bizim 8 artıq rezidentimiz bu əməliyyatların müəyyən bir hissəsini sərbəst eləyə bilər. Onlardan ikisi xanımdır. Gürcüsünə deyə bilərəm ki, artıq xanım. Amma sadəcə burada nəzər almaq lazımdır ki, bu əməliyyat sadəcə cərrahın əməliyyat eləməyindən irəli gəlmir. Burada böyük bir komanda olmalıdır. Xəstəxananın reanimasyon anesteziyoloji komandası, kardioloji komandası, təsəvvür edin, 200 kilogramlıq bir adamın kardiopulmonları, yəni ağciyər ürək sisteminin anesteziya verilməsi və geri dönməsi bu ciddi bir prosesdir, çox ciddi bir prosesdir. Nə qədər risklidir bu əməliyyat? Çox risk əməliyyatlardır əslində, həddindən çox risk əməliyyatlardır. Həyat itirməyə qədər. Əgər əməliyyatdan öncəki dövrdə pasiyent ciddi komanda tərəfindən ciddi kontrol olunarsa, əməliyyat vaxtı həyatını itirmə səviyyəsi sıfırdır. Belə bir şey yoxdur. Əlbəttə ki, trombembaliya və yaxud da P-embaliya dediyimiz ki, bu bütün istər appendiktomi olsun, istər adi bir burun çəpəri əməliyyatları olsun, istəyir adi bir, sadə bir lipom əməliyyatları olsun. Çünki siz, burada risk əslində əməliyyatın ağırlığı deyil də, risk əməliyyat predmetinin ağırlığıdır. Yəni, pasiyentin piylənməsinin dərəcəsi özü bir ağırlıqdır. 50 kilogramlıq, 70 kilogramlıq bir insanın ürək damar sisteminin daşıdığı yüklə 170 kilogramınki bir deyil. Bir olmadığından dolayı onların anesteziyaya verdiyi cavab reaksiyası da bir olmayacaq. Asosiasiyanın 2024-cü ilə planları nədir və tək 2024-cü il yox, bundan sonra da hansı nailiyyətləri göz dikimisiniz, belə deyil? Əslində, gözəl sualdır. Planlarımız çoxdur, hədəflərimiz çoxdur. Biz istəyirik ki, ölkəmizdə dərc olunan dərsliyin bir hissəsini xaricdə çap elətdirək ki, artıq bu dünya publikasiya şəbəkələrinə daxil olsun, bunun üzərində ciddi işlər gedir. Protokollarımızda hər zaman yeniləmələr aparıq və hər il ölkəmizdə sırf bilik və bacarıqların marifləndirilməsi yönündə istər xalqımızın, istər cərrahlarımızın, istər tibb tələbələrimizin marifləndirilməsi yönündə konferanslar keçirdirik və bu konferanslara mütləq şəkildə çalışırıq ki, beynəlxalq status əldə eləyək. İndiyə qədər bu konferanslarımız həmişə beynəlxalq status konferansları olubdur və bu ildə belə bir tədbirin keçirməsini planlayırıq və əsas kitab dərzi olunması və yeni bir konferans planı layihəsinin qurulmasıdır.
Yeni metodlarınız olacaq mı dünya için? Bariatrik cerrahiyada artık demek olar ki, her il her hansı bir yeni metodlar formalaşır. Elbette ki, burada yeni metodları formalaşdırmaq çok çetindir. Çünkü bu metodun pasiyent üzerinde tətbiqindən ötürü etik komite kontrolunun icazəsi və pasiyentin özünün icazəsi olmalıdır. Ama her hansı yeni bir metodun sadə bir modifikasiyasını formalaşdırmaq üzerinde növbət işler gedir. Çok teşekkür ederim geldiğiniz için. Düşünürüm ki, həm izleyicilerimiz için maraqlı olmaqla bağlı, faydalı da məlumatlar aldıq, uğurlar arzu edirik və xalqımız adına mən də sizə teşekkür ederim bütün yeniliklere göre. Biz teşekkür ederiz ki, bu kadar dikkatli və önəm verdiğiniz bir mövzuya yönelttiniz bizi. Var olun. Aziz izleyiciler, ben ise sizden sağollaşıram. Sağollaşmamışdan evvel ise, elbette sağlamlık da, güzellik de vacibdir. Doktordan bu sualın cevabını aldık. Mene göre ise, en üzerinde işlemeli məqam ruhunuzdur. Yaxşı insan olun ki, sağlamlığınızın da, güzelliğinizin de cemiyete faydası olsun. Özünüzü ve doğmalarınızı koruyun. Sağ olun, sağlam kalın.